Təsəvvür edin ki, biri sizin adınıza bankdan pul götürüb və geri qaytarmır. Dəhşətli deyilmi? Belə bir hadisə Qazax rayonunda baş verib. Özü də kəndin bütün sakinləri aldadılıb. Qazax rayon Xanlıqlar kənd bağçasının müdiri 200-ə qədər kənd sakinini aldadaraq onların müxtəlif məbləğdə pullarını mənimsəyib. Getdim Muğambaytdan, pul götürdüm. Qapıdan eşiyə çıxanda məni Xatirə xanım oturtdu. Xankişir, sədinin maşınında pulumu aldı, maşınına verdi sədiyə. Nə qədər? 1800 manat. Çünki mən Tiflisdə balnisədə yatasıydım. Verdi ki, 4 günə verəcəm. 4 gün gəlib olub, 1 il 4 ay. Xanlıqlar kənd bağçasında məskunlaşan Xatirə Əsgərova oğluna ev almaq adı ilə müxtəlif banklardan götürülən pulları kənd sakinlərindən alaraq onları aldadıb. Xanlıqlar sakinləri onları aldadan həmkəndlilərinin əməlini uzun müddət qabartmasalar da, banklardan tələb olunan xəbərdarlıqlar məsələni yenidən gündəmə gətirib. Mən getdim oradan 3000 manat kredit götürdüm. Orada mənim 1200 manatım silindi, yerdə qalanı qaldırdım, Xatirəyə verdim. Aradan bir xeyli keçmişdi, Bakıdan qızım gir pul göndərdi. Xatirə gəldi, o pulu kimsə də Xatirəyə demişdi. Xatirə gəldi bana qızılvi qoydu, dedi ki, Lətfə, onlar 4 günlük mən ev alıram. 4 günlük o qızılvi qoyum, o pulu götürüm. 2600 manat pul. Bu pulu Xatirəyə götürdü. 2 gün keçməmişdi. Evdən, məktəbdən belə getmişdim. Evdə yatırdım. Bir də ailəndə gördüm Xatirə başımın üstündə durur. Xatirə xeyir ola, nə yaxşı gəlirsən? Dəndə dedi ki, o qızılları ver, aparım satım, gələk hesablaşdıq, qutaraq. Mən də dedim, nə yaxşı olar. Qaldırdım qızılı verdim. Özüm getmədim ancaq Xatirənə. Bağça müdiri kənd sakinlərinin çoxu ilə qohum olduğundan bu qohumluq əlaqələrindən istifadə edib. Gah müdirə statusundan yararlanıb, gah doğuna qonşu kətdə ev almağa əsas gətirərək həmkəndlilərinin razılığını alıb. Kredit götürülüyü şəxslər arasında ümumiyyətlə heç işləməyən, bu kreditlərdən xəbəri olmayan, hətta fiziki qüsurlu insanlar da var. Sakinlər Əsgərovanın kredit əməliyyatına 2012-ci ildən bəri başladığını, amma bu illər ərzində kreditlərin bir hissəsini ödədiyi üçün problem yaşanmadığını bildirdilər. Valideynlərdən 2501-dir, 3001-dir, yəni başqa-başqa kapital bankdır, finka bankdır, zamin bankdır. Bir sözün sizə nə qədər ziyan dəyib? Bizə hal-hazırda, yəni hələ anamı mənə demədiklər də var, təzə-təzə tutasır. Özüm 7-8 ildir rasiyyə zonasında işləyirəm, yəni bu şeydən xəbərim yox idi. Gəlmişəm, təzə-təzə xəbərdarım. Xeyr, yəni bunun dəyərini olar, yəni kreditlə. Eləcə kreditdir, bir də ki, əlbəl verilən puldur, kimdənsə borca pul götürülüb, buna da verilibdir. Qızıllarımız da oradadır hal-hazırda. Bütün evdə yəni anama aid olan qızıl əşyası, özüm Rusiyadan neçə il işləyirəm, özüm üçün aldıqlarım. Yəni hamısı oradadır. Bizi kimi bir neçə, yəni 230 nəfərə yaxın adamdır. Qeydə alınan dələduzluq əməli ilə bağlı Xatirə Əsgərova saxlanılmasa da, lakin faktla bağlı araşdırmalara başlanılıb. Şəmsistan Fikrətli, Kamran Əskiparalı, Dünya TV.